Selam. Bugünkü mövzumuz, bugünkü videomuz başlıqdan gördüyünüz gibi videonun başlığından yeni ilə hazırlıqdır. Yeni il üçün mən özüm, yəni öz əl işimdir. Özüm necə hazırlamışam videolarını sizə göstərəcəm. Öz əl işim olan, gördüyünüz kimi qar dənəsinə oxşuyur. Yəni qar dənəsi də belə evdən hazırlayıb asmaq üçün çox qəşəngdir. Bunun videosunu göstereceğim. Sonra keçe ikinci el işime. Sonra Christmas. Böyle çatmır. Saydım arka fonu koyardım. Böyle. Sonra keçe bunun da necə hazırlandığını size göstereceğim. Çok geçen hasardı. Bir de yol kaç. Bir şey hazırlayabilirsiniz. Bir de ben şimdi bura şeklini koyacağım böyle ulduz. Onu makaronlardan hazırlamışım. Yani gösterebilmedim, bilmiyorum niye. Neyse, videosunu koyacağım, şeklini göstereceğim. Bir o, bir de bu. Hazırlanma kaydalarını hamısını size göstereceğim. Keçe videolara. Tərəfləri eyni uzunluğda olan kuba benzer bir dənə kağız, nə bilim. Renkli kağız, A4'dən kəsilmiş kağız, amma nəzik olsun da götürürsünüz, göstərdiyim vəziyyətə qatlayırsınız. Bu, hər hansı bir rəng də ola bilər. Mən ağ rəngi seçdim, çünki yeni ilə ən çox yaraşan rənglərdən biri də ağ rəng olduğunu düşünürəm. Qara bənziyir. Göstərdiyim kimi kəsirsiniz, bu vəziyyətdə davam edirsiniz. Gördüyünüz kimi belə bir şey alındı. Mən əvvəlcədən düzəltmişdim. Darə şəklini alana kimi, yəni ən az 5-dən olur, ən çox 7-8-dən olur. O balaca etsəniz daha çox lazım olacaq. Əgər böyük etsəniz kağız en olmalıdır, belə deyək. Yəni bu vəziyyətdə davam edirsiniz. Hazır olduqdan sonra evin divarından asmaq istəsəniz, qoşla bir tərəfini vurursunuz, naxadi yapışır. Əgər hansısa bir əşyanın üstündən, pərdəni, jalüzün üstündən asmaq istəsəniz, ona istifadə etmədiyiniz kəndir və yaxud sap, ip kimi parçayla düzəldə bilərsiniz. Yəni, mən sapına elədim, elə daha səliqəli alınırdı çünki. Bu qədər hazırdır. Keçək ikinci əl işimi necə hazırladığım videoya.
Rəngli kağızlar istədiyiniz rəngdə ola bilər. Hamı öz zövqünə görə edə bilər. Mən bu rəngləri uyğun gördüyüm üçün bu rəngləri elədim. Gördüyünüz kimi mən onu xətt keçlədim, çəkdim. Əgər bu sizə əziyyət verici, yorucu gəlirsə belə kəsmək. Hə, əlavə etmək istəyirəm ki, o kəsdiyimiz üç güncləri tullamayasız. Çünki onda axırda qəşəy bir şey düzəldəcək. Çünki heyfdir, niyə tullayasız ki? Əgər bayaqlar dediyim kimi sizə yorucu gəlirsə, bu vəziyyətdə də birini kəsib, devamını xətt keçiləmədən kəsə bilərsiniz. Çünki belə daha rahat olur. Amma sərgəli olmanı diqqət edəməlisiniz. Çünki sərgəsiz olsa yaxşı alınmayacaq. Nə yazmaq istəyirsinizsə, əvvəlcədən hərfləri kəsin kağızın boyuna görə. Yəni, bunu böyük də kəsə bilərsiniz, kiçik də kəsə bilərsiniz. Mən video uzun çəkməsin deyə əlavə kəsmişdim. Yarısını da videoda kəsmək üçün saxlamışdım. Belə. Bu vəziyyətdə davam edib kəsirsiniz, yəni. Əvvəlcədən çəkin, sonra kəsin ki, rahat alınsın. Hərflər əyri də ola bilər, düz də olmaya bilər, bir problem deyil. Əyri də olsa olar, o da bir gözəlliyi qatır, belə deyək. Sonra onları yapışdıranda kley elə çəkin ki, o kağızlar çünki kəsildiyi üçün nəzik olur da, qopur, bir-birindən aralanır, cırıla da bilir. Ona görə onu elə ehmalca kəsin ki, onlar cırılmasın. Çünki mən videonu çəkməzdən əvvəl kəsib yapışdırırdım bir ikisini əlavədə video uzun çəkməsin deyə. Onda da mən, necə deyim, hərfləri kley eləyirdim, bir də gördüm, pıt, cırıldı. Sonra adam heysiflənib ki, yəni bu qədər əziyyət çək, sonra da cırılsın. Kağızları hərfləri yapışdırdıqdan sonra, bitdikdən sonra onu sapa və yaxud ipə istifadə etmədiyiniz kəndirə yapışdıra bilərsiniz. Amma kəndirdə daha çox köbut alındığı üçün, həmçinin ipdə də mən sapdan eləmək istədim. Sapı 2-3 dəfə bir-birinə doluyub, yəni bu vəziyyətdə qalınlaşdırdım. Yəni, normal sap belə qalın olmur, amma qalın satılan saplar da var. İstəsəniz, alıb ondan da eləyə bilərsiniz, amma belə daha sərgəli görsənir mənim fikrimcə. Bu bitdikdən sonra əlavə yerdə 3 günc kağızlar qalır. Onları atmaq istəmədim, lazım deyil atmaq. Onları bir-birinə yapışdırıb yolka, şam ağacı düzəltməyə qərar verdim. Və gördüyünüz kimi də düzəltdim, çox da qəşəng rəngarəng şam ağacı alındı sonunda yəni.
İkinci əl işimiz olan kağızdan yeni ilə hazırlıq videosu da bitdi. Bundan sonra üçüncü şəkildə göstərdiyim o makaronları sizə göstərəcəm videosu necə hazırlamaq lazımdır, o da maraqlıdır. Göstərdiyim vəziyyətdə, yəni makaronları bir-birinə yapışdırmağa davam edirsiniz. Amma makaronlar nə qədər uzun soy olsa, yəni uzun olsa, eyni balaca amma uzunluğu uzun olsa daha yaxşı yapışır. Bizdəkilər balaca idi, mən çox əziyyət çəkdim onları yapışdıranda. Bir saat onun üstündə falan demək olar ki, oynadım. Videosu çox uzun alındı. Mən də qısa kəsməli oldum, qısa elədim videosunu. Göstərdiyim kimi eyni vəziyyətdə hamısını yapışdırırsınız. Bunu kley ilə yox, tapanca kley ilə yapışdırsanız daha rahat olar. Yapışdırdıqdan sonra rəngli boyalardan istifadə edib rəngli edə bilərsiniz. Üstünə sulu kley töküb zərdə yapışdıra bilərsiniz. Daha qəşəng alınır. Yəni mən bu rənglə eləmək istədim, çünki qırmızı rəngi də çox sevirəm. Yəni yeni ilə yaraşan rənglərdən birində o olduğunu düşünürəm. Bu vəziyyəti elədikdən sonra bıraxıram qurusun arxa tərəfini etmək. Bir tərəfi qurulduqdan sonra arxa tərəfini rəngləyirsiniz. Amma birdən iki tərəfini də eyni anda rəngləsəniz belə bir şey etməyin. Çünki iki tərəf eyni anda rənglənəndə həm səliqəsiz alınır, ora bura dəyir, silinir. Bir tərəfi qurudub, bir tərəfini rəngləyəndə elə daha səliqəli alınır. Çünki quruyan tərəfini arxa üzə qoyursunuz, qurmayan tərəfi üstdə olduğu üçün tez qurur. Rəngi bitirdikdən sonra yenə sap və yaxud da lent ola bilər, yəni balacana bağlayırsınız, şam ağacından asırsınız. Çox gəzəldə alınır, əlbəttə ki, onu da qurumağa bıraxıram. Yəni bir tərəf quruduğu üçün quruduğu tərəfə qorursunuz, yan tərəfdə qurusun. İki tərəfində birlikdə rəngləsəniz, həm əliniz daha çox batacaq, həm o quruyanda yarısı başqa yerə dəyib silinəcək. Ona görə bir tərəf quruduqdan sonra rəngləməyiniz daha məsləhətlidir. Evinizdə belə istifadə etmədiyiniz lambuçka varsa, onu üstə kley töküb zər də tökə bilərsiniz. Yəni, mən istəmədim əlavə alım. Çünki bu, ham hazırlaya bilməyi üçün dedim ki, belə asan da olsun. Yəni, rəngli boyayla rəngli edə bilərsiniz. Gördüyünüz kimi, hər rəng necə istəsəniz o video üstə naxışı da çəkə bilərsiniz. Mən belə sadə eləmək istədim. Bunu şam ağacın üstündən asmaq üçün edirəm. Çox da qəşəy alındı. Hal-hazırda tutduğum yerdə quruyub bitdikdən sonra sap, lent bağlaya bilərsiniz. O həm səliqəli görsənir, həm də şam ağacından asmaq üçün rahatdır. Əgər videomu bəyəndinizsə, belə videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olun, bəyənməyi unutmayın, fikrinizi də bildirin. Hələdiyin!